Look like, benzemek, oxşamak, görünmek. The twins look like their mother. Əkizlər analarına oxşuyurlar. Never look back. Bu ifadənin əsas mənası uğur qazanmağa davam etmək və ya heç vaxt keçmişlə bağlı peşmançılıq yaşamamaq. After his book was published, he never looked back. Onun kitabı nəşr olunandan sonra o uğur qazanmağa davam etdi. Not much to look at. Baxmalı bir şey olmayan, cazibədar olmayan, gözəl görünüşü olmayan. The house isn't much to look at, but it's spacious. Ev çox da gözəl deyil, ancaq o genişdir. Look at, baxmaq, nəyəsə baxmaq, kiməsə baxmaq, nəzər yetirmək. He turned and looked at her. O çevrildi və ona baxdı. Look somebody up and down. Kiməsə yoxlamaq niyyəti ilə başdan aşağı baxmaq. The guard looked us up and down and then let us in. Gözətçi bizi başdan ayağa yoxladı və sonra içəri girməyə icazə verdi.